daha çox. Dilimizdə ən çox yayılan reklam, anti-reklam, bax belə sözləri daha çox rastlanırıq və qaydalarını bilmək şərtdir. Çünki nəyin reklam olunması, olunmaması, qaydalara zidd olması və yaxud əksinə də ola bilər. Yəni, bütün bunları bir arada rəsmi şəkildə həll edən qurumlar var ki, reklamın qaydalarına uyğun olaraq işin qurulmasına Azərbaycan Respublikasında Azərbaycan Dövlət Reklam Agentliyi həyata keçirir ki, elə onların biri, yəni rəsmi nümayəndəsi, mətbuat katibi Hüseyn Azəri bugün bizim proqramımızın qonağıdır. Xoş gəlmişsiniz Hüseyn. Salamlayırıq sizi. Mən də sizi salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Təşəkkür. Tamaşaçıları da salamlayıram yeri gəlmişdir. Bəri başdan sizə uğurlar arzulayırıq. Çünki bu saat elə çağdaş həyatımızda sizin sahə elə gözəl şəkildə mən deyərdim müdaxilə edir ki, həmkarımın sözləri qüvvət, əlavə, biraz da şəhərin bir növ simasına çevrilir. Sizin o gördüyünüz işlər. Ona görə sizə bəri başdan minnətdarlığımızı bildiririk. Ne üçün dedim bu məqamı? Çünki adətən açıq havada son illər reklamın təşkil olunmasıdır bu bizim verilişimizin. Çox da çətin məsələdir əslində, çətin işdir. Bəli. Çünki bunu o qədər geniş bir formatda həyata keçirirlər ki, bunun qaydasında həyata keçirilməsi isə, əlbəttə ki, Hüseyn bəy bizə məlumat verəcək bu barədə. 8 ildir bu işlərlə artıq agentlik məşğul olur. Bildiyiniz kimi, bəli, 8 ildə artıq Prezident cənab İlham Əliyevin fərmanı ilə yaradılıb Dövlət Reklam Agentliyi 2017-ci il iyunun 20-sində və agentliyin yaradılmasında əsas məqsəd açıq məkandakı reklamlara vahid nəzarət və tənzimləməni həyata keçirməkdir. Bu 8 ildə bir çox layihələr həyata keçirilib, amma ümumiləşdirsək, deyə bilərik ki, daha çox qeydiyyatсız və qanunsuz reklamların sayında azalma müşahidə olunub, yeni nəsil reklam qurğuları ölkəmizə gətirilib, xaos şəklində vurulan reklamların qarşısı alınıb. Bundan başqa şəhərlərin estetik görünüşü biz üçün əsas götürülüb və şəhərin estetik görünüşünə uyğun olmayan reklamların demontajı həyata keçirilib və bu məsələdə təbii ki, tarixi binalara yanaşma daha həssas olub. Bununla bağlı qanunvericiliyə də müvafiq dəyişikliklər edilib. Son bir ilə yaxın müddətdə rebrendinq olunub Dövlət Reklam Agentliyi, bizim loqomuz dəyişib və layihələrimiz təbii ki, bundan sonra da davam etdirilir və bu layihələr təkcə paytaxtı deyil, bölgələrimizi də əhatə edir. Hüseyn müəllim, açıq havada reklam yerləşdirmək üçün nə etmək lazımdır və hansı məqamlara diqqət ayırmaq lazımdır? Ümumiyyətlə, açıq məkanda reklam yerləşdirmək üçün sahibkarlar ilk növbədə Dövlət Reklam Agentliyindən icazə almalıdırlar və bu icazə almaq da artıq elektronlaşıb, sadələşib, çox asandır. Bunu internet vasitəsilə girib müvafiq sənədləri doldurmaqla onlar icazələrini ala bilirlər. Amma təcrübə onu göstərir ki, sahibkarlar hazırda obyekt açanda onun üzərinə artıq reklamlarını sifariş edib yerləşdirirlər və bundan sonra bizim müfəttişlər gedir ki, sizin yerləşdirdiyiniz bu reklam müvafiq qanunvericiliyi aktlarına uyğun deyil və yaxud həmin binanın fasadını körləyir, şəhərin estetik görünüşünə uyğun deyil, bunu dəyişməlisiniz və bunun nəticəsində sahibkar onu yenidən biz ona eskiz təqdim edirik və bunun əsasında yeni reklam yerləşdirilməli olur və 2 qat xərcə düşmüş olur, yəni həmin reklamı sifariş verərkən. Bunun üçün biz məsləhət bilirik ki, sahibkarlar ümumiyyətlə reklamı yerləşdirməzdən əvvəl hər hansı bir obyekt açırlarsa, onun üçün Dövlət Reklam Agentliyinə müraciət edib birinci icazəni alsınlar. Yəni əvvəlcədən, həm burada vaxt baxımından, həm də burada məsrəf baxımından çox sərfəli bir məqam. Və bunun üçün də heç yerə getmək lazımdır. Onlayn icazələr sistemi var, hər hansı bir... Təxminən nə qədər çəkir? Sahibkarları buradan biraz rahatlayaq. 5 gün ərzində... Cavab gəlir. Cavab gəlir ki, sənədlər qaydasındadırsa, 5 gün ərzində cavab gəlir ki, siz banklar vasitəsilə, milyon vasitəsilə rüsumu və yayım haqqını ödədikdən sonra həmin reklamları yayılmaya bilərsiniz. Belə bir məsələlərlə üzləşə bilərsiniz. Sözsüz ki, reklam həm də bizim milli mənəviyyatımıza xidmət etməlidir. Hər nə gəldi reklam etmək bu sahibkarın istəyindən asılı olmaya bilər. Sizin təklifləriniz olurmu? Məsələn, ad seçimində, hər hansı bir məkanın reklamı seçimində, yəni bu bizim ruhumuza uyğun olmalıdır.
nəyi reklam eləyiriksə o standartlara cavab verməlidir. Çünki reklam böyük bir auditoriya kütləyə nəzərdə tutulur. Bax, belə bir təklifləriniz olurmu qarşılıqlı şəkildə? O, təbii ki, reklam kreativ sahədir, amma təəssüflər olsun ki, bizim sahibkarların adla bağlı işinə müdaxilə eləmək hüququmuz yoxdur. Biz sadəcə Nazirlər Kabinetinin qərarı var, hansı əmtələrin ki, reklamına icazə verilmir. Bura tütün məmulatlarıdır, tündlüyü 5%-dən yuxarı olan spirtli içkilərdir, süni mayalanmadır və s. Sadəcə baxılır, əgər qanuna uyğunsuzluq yoxdursa, həmin halda reklamın yayımına icazə verilir. O ki, qaldı ad seçiminə, bu sahibkarların özündən asılı olan məsələdir və bilirəm ki, bunun davamı gəlir xarici dildə olan reklamlardan bağlı. Siz yəqin bunu da nəzərdə tutursunuz. Qanunda nəzərdə tutulub ki, Azərbaycan dili ilə yanaşı xarici dildə də reklam yerləşdirmək olar. Amma bu halda ilk növbədə Azərbaycan dilində yazılmalıdır, sonra xarici dildə yazılmalıdır və xarici dildə olan mətnin ölçüsü Azərbaycan dilində olan mətnin ölçüsündən böyük ola bilməz. Amma bəzi şirkətlər var ki, bunların beynəlxalq şirkətlərdir, franşizası var, əmtəə nişanı var. Onlar təbii ki, həmin hüquqlarından istifadə edib. Amma son illərdə oradan da yayımlayırlar. ad seçimində çox uğurlu bir taktika var. O qədər maraqlı adlar, kreativ adlar ad özü çağırmalıdır, o kreativlik siz dediyiniz bir yemək məkanlarının bir də görsən adları o qədər maraqlı. İndi biz reklam olmasın deyə adlarını çəkmirik, amma doğrudan da çox maraqlı, kreativ, milli ruhumuza yaxın. İçin doğrultmasalar da adı çağırır. Bax, bu məqamlar da var. Gəlin etiraf edək. Bəli, reklam olunur. İstərilən vasitə və Hüseyin bəy, bəs ümumiyyətlə qaydalara görə icazəsi olmayan, məsələn, reklamlar nədir? Ki, tamamilə buna reklam demək olmaz və o icazəsi yoxdur. Var belə bir məqamlar? Və yaxud icazəyə ehtiyacı olmayan reklamlar. Bu da var. Yəni, sualımız iki hissədən ibarət. Deməli, biz dövlət qurumu olaraq, ümumiyyətlə, dövlətimiz kiçik sahibkarları da düşünüb bu halda. Siz tutalım, yeni obyekt açırsınız və sizin imkanınız yoxdursa, reklam üçün dövlət rüsumu və yayım haqqı ödəməyə. Dövlət siz üçün belə bir şərait yaradıb ki, 1 kvadrat metr reklam yerləşdirə bilərsiniz obyektinizin üzərinə. Bu halda heç bir sizdən dövlət rüsumu və yayım haqqı tələb olunmayacaq. Yəni, bunun üçün icazə almağa ehtiyac yoxdur. Kiçik obyektlər nəzərdə tutulur. Kiçik dükanlar olsun, məhəllə arası bərbərxanalar olsun. Təbii ki, 1 kvadrat metrdə belə götürəndə balaca bir lövhə deyil, 2 metrənin 50 santimetrəyə olan lövhədir. Bir ədəd sahibkarlar bunu yerləşdirsələr, bunun üçün heç bir icazə almayacaqlar və ödəniş tələb olunur. Ödəniş tələb olunmayacaq. Paytaxtımızda xüsusilə bayaq yeni qurğulara toxundunuz. O banerlərin, posterlərin yerləşdirilməsi, o da sizin agentliyə tabidir? Təbii ki, onlar da müxtəlif sahibkarlara məxsusdur. Amma ki, həmin sahibkarlar həmin reklam qurğularını yerləşdirməzdən əvvəl Dövlət Reklam Agentliyindən icazə alırlar və onlara da icazə verilərkən baxılır ki, bu yoldan nə qədər kənardadır, oradan kommunal xətlər keçmir və orada yayımlanan reklamlar üçün belə agentliyə məzmununa da müraciət eləməlidirlər, icazə almalıdırlar, ondan sonra həmin reklamlar yayımlana bilər. Və son dövrlər, son bir ildə daha doğrusu bizim agentliyin əməkdaşlarının xaricə səfərləri daha da intensivləşib, xüsusilə Çinə gedirlər, beynəlxalq təcrübəni ölkəmizdə tətbiq eləməkdən ötürü və artıq şəhərimizdə də görürsünüz, daha çox monitor tipli reklam qurğularına üstünlük verilir. Biz elə baxırdıq o vaxtlar, hərəkətli reklamlar daha çox zövqlüdür. Başqa tamam fərqli quruluşa aid olan bir dövlətləri göstərəndə onların o reklam lövhələri, elektron reklamlar olsun, şəkillər olsun, dəyişkən, hərəkətli insanı cəlb edirdi. Bu da söylədiyim kimi söhbətin əvvəlində şəhərin simasının daha modernləşməsinə xidmət edir. Yəni, bu modeli də siz götürürsünüz Azərbaycana. Əslində var, daha da genişləndirmək. Həmkarın paytaxtıdır, yollardadır. Bilməm, bu da sizin tabirinizdədir. Yollarda gedəndə təhlükəsizlik üçün müəyyən şüarlar var, banerlər var. Məsələn, diqqətli olun. Xəbərdar edici. Xəbərdar edici. Zəhmətsiz gəlir, gözdən gəlir. Oxuyurdum, çox xoşuma gəlirdi. Bir də bölgələrdə, digər şəhərlərimizdə, o gözəl şəhərlərimizdə sizin fəaliyyətiniz. Tək Bakı ilə təbii ki, siz... Təbii ki, hazırda
məsəl üçün paytaxtdan başlanılmışdı Nizami, Xəqani küçəsi, Şəmsi Bədəlbəyli. Burada biz sahibkarlara yeni eskizlər təqdim elədik. O reklamlardakı o xaos aradan qaldırıldı və Xaos deyərkən neyi nəzərdə tutursunuz? yəni biri reklamların biri böyüdü, biri balaca. Ümumi baxışda ümumi görünüş, görünüşü, estetik bəli. görünüşə, şəhərin estetik görünüşünə xələl gətirdi və burada bir sıra qanuna uyğunsuzluqlar da var idi. Təhlükəsizlik istismarla bağlı. Naqillər, filanlar. Təbii ki. Bunlar dəyişdirildi və bundan sonra ikinci böyük şəhərimiz olan Gəncə şəhərində bu işlər aparıldı. Orada da bir çox reklamlara tərəfimizdən eskizlər təqdim olundu sahibkarlara və yeni dizaynda reklamlar. Orada da xoşuma gəlir. Şəhərin o giriş qapısında çox gözəl reklamlar Onlar yerləşdirildi. vuruldu. Bundan başqa hazırda Xankəndidə, Yevlaqda əməkdaşlarımız Şuşada mütəmadi gedirlər və yeni reklam qurğularının təşviqi və estetikaya uyğun reklamların vurulması üçün əlimizdən gələni edirik. Gəncə şəhəri, sonra hansı şəhərlər var? Gəncə, Yevlaq, Xankəndi, bu yaxında bizimkilər getmişlər Bərdə, ümumiyyətlə bir çox rayonları Özəlliklə Qarabağ edəcəyik. Bilirsiniz, mövcud vəziyyətə görə xaricdən gələn qonaqlar var, diplomatik korpusun nümayəndələri var. Onlar da bunu görüb sezməyi məncə çox gözəl olur. Təbii ki, Şuşa şəhəri qoruqdur. Oranın reklamına ayrıca qoruq idarəsi nəzarət edir. Amma digər işğaldan azad olmuş ərazilərdə təbii ki, bu işlər aparılır. Bəzən Hüseyin bəy, binaların fasadını korlayan o xüsusi yapışdırıcılardan istifadə edən lövhələrin vurulmasına şahid oluruq. Bu doğrudan da həm sizin dediyiniz kimi estetik şəhərin görkəminə xələl gətirir. Biraz anarxiya bu. Bilmirəm, onlar nə dərəcədə qanunudur. Qanun icazə vermir təbii ki buna. Biz 2023-cü ilin dekabrında təklif elədik. Nazirlər Kabinetinin 499 sayılı qərarına dəyişiklik edildi. Orada ümumiyyətlə yazılıb ki, binaların üzərinə çəkmə üsulu yazı yazmaq üsulundan, yapışdırmaqla reklamlar vurmaq qadağandır. Və fasad reklamların hündürlüyü belə 50 santimetrdən yuxarı ola bilməz. Tarixi binalarda bir obyekt yalnız bir ədəd kranşteyn reklam qurğusu yerləşdirə bilər. Bunlar da təbii ki, fasadların qorunması üçündür. Və bəzən jurnalist həmkarlarımız müraciət edir ki, binanın fasadını rəngləyiblər hansısa obyekt. Düzdür, bu rənglənmə məsələsinə mən həmkarlarıma da bildirim ki, Dövlət Reklam Agentliyi nəzarət etmir. Yəni, fasadın rənglənməsi işinə biz cavabdeh deyilik. Biz sadəcə həmin binalardakı reklamların estetik görünüşünə və qanunvericiliyə uyğunluğuna nəzarət edirik. Bir məqam da çox bəyənirəm. Xüsusilə bəlkə də metropolitində o yapışdırılan informasiya verici, maarifləndirici, məsələn, posterlər var ki, tütünə qarşı, narkotikə qarşı. Bu doğrudan da həm vacib, həm insanı istər-istəməz biz o qədər ritmik həyatda, dinamik həyatda yaşayırıq ki, bəzən o kiçik bir yazı bizi düşünməyə vadar edir. Kiçik bir poster düşünməyə vadar edir ki, insanlar bunu reklam olmasa da, amma gözəl bir... Onlar da yəni... Bunlar sosial reklam sayılır, qanunla sosial reklam sayılır. Bir növ təbliğat. Bəli, bəli. Və qanunda nəzərdə tutulub ki, sahibkarlar ümumiyyətlə yerləşdirdikləri reklamın 7%-ni mütləq şəkildə məcburdurlar ki, sosial reklamlara ayırsınlar. Amir bildim, o dövlət büdcəsindən sizin öz... Amma agentlik bu işlə məşğul olur. Agentlik nəzarət edir ki, həmin reklamlar yayımlansın. Sahibkar təbii ki, istəyər ki, orada daha çox... Sahibkardan müəyyən faiz onun gəlirindən ayrılır bu reklamlar üçün. Sahibkarlar sosial reklam üçün heç bir ödəniş eləmir. Sadəcə həmin qurğularda reklam ki, yayımlanır, məcburdur ki, onun 7%-ni sosial reklamlara ayırsın. Və buna da biz nəzarət edirik ki, həmin o reklamların yayımı həyata keçirilsin. Təbii ki, narkotiklərlə mübarizəyə qarşı bu yaxında bizim belə bir reklamımız olub. Ailə institutlarına... Ətraf mühitin yaşıllaşdırılması, sağlamlaşdırılması, çox gözəl maarifləndirici reklamlar. O, mən dediyim yollarda biri də yadıma düşdü, deyir, sürət ömrü qısaldır, məsafəni deyil. Bax, belə düşünməyə vadar edən, inandırım sizi çox gözəl nəticə verir ha. Həddindən artıq nəticə gözəl verir. Sən bəy, qarşıda yəqin planlar, işlər, gözləntilər çoxdur. Əslində söylədiniz, amma ümumiləşdirsək... Təbii ki, işlərimiz çoxdur. Mən sadəcə bu ekologiya ili oldu, bizdə bilirsiniz. Sahibkarlara istəyirəm müraciət edim ki, çox sizdən xahiş olunur. Ağacların üzərinə reklam vurmayın, təbiəti korlamayın. İşıq dirəklərinin üzərinə reklam vurmayın, qaz borularının üzərinə reklam vurmayın. Bununla bağlı təbii ki, tərəfimizdən mütəmadi addımlar atılır. Həm də bilirsiniz, ali səviyyədə olur. Əgər
bir şirkət özünü göstərirsə, məncə Nailə mənimlə razılaşarsan ki, o reklamda ən çox özünü onun siması olaraq, onun fəaliyyətinin nə dərəcədə doğru dürüst olduğunu mən göstərir. bir qədər də ibtidai demək istəyirəm. Reklam... Hər bir vətəndaşın üzərinə düşür bu məsuliyyət. Bir də görsən kimsə şəxsi əşyasını satır, onu xüsusilə o sizin dediyiniz boruların üstünə yapışdırır, hər hansı bir fasad hissədə satılır, nə bilim, müraciət edin, filan telefonu Sosial şəbəkələr bunları əvəz eləyir, amma yenə də var. Yenə də var. Yəni bu yenə də olur. Həm tərəfimizdən nə qədər demontaj olunsa da, təbii ki, belə sahibkarlar çıxır ki, bunları eləyirlər və onlar nəzərə almalıdırlar ki, əslində bununla bağlı cərimələr nəzərdə tutulub. Sadəcə biz daha çox cərimə etməyin tərəfdarı deyilik. Biz sahibkara yaxınlaşırıq, başa salırıq ki, burada olmaz belə. Son bir məqamda, bir də görürsünüz, müəyyən yerlər olur, divarlara yazıların yazılması, yəni necə gənclər olur və s. Bunlara da nəzarət sizin balansınızdadır yəqin ki? Xeyr. Binaların fasadlarının rəylənməsinə biz nəzarət etmirik. Biz sadəcə qanunda nəzərdə tutulub ki, binaların üzərinə yazı şəklində, çəkmə üsulla reklam yerləşdirmək olmaz. Hüseyn bəy, təşəkkür edirik maraqlı söhbətiniz üçün və düşünürük ki, bu kiçik söhbətimizdən xüsusilə də sahibkarlar bir qərar qəbul edəcəklərsə bundan